Ülke ve dünya gündeminden təqdim edeceğimiz haberler bu kadar. İndi seyfirde asan vaxtı canlı bağlantıda asan xidmət mərkəzində verilən araçlardan danışacaq. Suallarımızı isə asan xidmətin əməkdaşı Rəfiqə Məmmədli cavablandıracaq. Rəfiqə xanım, salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Günel xanım, buyurun. Rəfiqə xanım, mövzuyla bağlı ilk sualım belə olacaq. Asan xidmət mərkəzlərində hansı növ araçların verilməsi həyata keçirilir? Bildiyimiz kimi, asan xidmət mərkəzlərində dövlət orqanları, eləcə də bir neçə özəl qurum və təşkilatlar tərəfindən 330-dan artıq xidmət həyata keçirilməkdədir. Bu xidmətlərə aid olan xidmətlərdən biri də arayışların verilməsi xidmətidir. Bir neçəsini misal olaraq göstərəcəm. Daxili İşlər Nazirliyi tərəfindən verilən yaşayış yerində qeydiyyatda olan şəxslər haqqında arayışın verilməsi, məhkumluq haqqında arayışın təqdim olunması, Dövlət Miqrasiya Xidməti tərəfindən mənsubiyyət haqqında arayışın təqdim olunması, eləcə də daşınmaz əmlakın dövlət reyestri xidməti tərəfindən əmlakın yüklü olub-olmaması barədə forma 1 haqqında arayışın təqdim olunması, Milli Arxiv İdarəsi tərəfindən arxiv arayışlarının təqdim olunması və vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı İdarəsi Şöbəsi tərəfindən təqdim olunan ailə üzvləri haqqında arayışların verilməsi və Asan Xidmət Mərkəzində funksional yardımcı xidmət olaraq fəaliyyət göstərən Azərbaycan Pul Kredit Bürosu tərəfindən kredit tarixçəsi barədə arayışların verilməsi buna misal ola bilər. Rəfiqə xanım, bu saydığınız arayışlarla bağlı mərkəzlərdə statistik göstəricilər necədir? Statistik göstəricilərə gəldikdə, Daxili İşlər Nazirliyi tərəfindən həyata keçirilən məhkumluq haqqında arayışların verilməsi ilə bağlı ümumilikdə 617.632 müraciət qeydə alınmışdır. Eləcə, eyni qurum tərəfindən həyata keçirilən yaşayış yerində qeydiyyatda olan şəxslər haqqında arayışın verilməsi ilə bağlı 368.362 müraciət qeydə alınmışdır. Dövlət Miqrasiya Xidməti tərəfindən təqdim olunan mənsubiyyət haqqında arayışların verilməsi ilə bağlı 145.141 müraciət qeydə alınmışdır. Dövlət Daşınmaz Əmlakın Dövlət Reyestri Xidməti tərəfindən təqdim olunan forma 1 haqqında arayışların verilməsi ilə bağlı isə 135.362 müraciət qeydə alınmışdır. Vətəndaşlıq vəziyyəti aktlarının Dövlət Qeydiyyatı Şöbəsinin təqdim etdiyi ailə üzvləri haqqında arayışla bağlı 142.141 müraciət qeydə alınmışdır. Rəfiqə xanım, bəs qeyd olunan arayışları əldə etmək üçün hansı qaydada müraciət edilməlidir? Bu araçların bir neçəsinin əldə olunması ilə bağlı məlumat qeyd edəcəm. Belə ki, ilk olaraq Daxili İşlər Nazirliyi tərəfindən həyata keçirilən yaşayış yerində qeydiyyatda olan şəxslər haqqında arayışın verilməsi ilə bağlı qısa məlumat qeyd edim. Həmin arayışla bağlı vətəndaş qeydiyyatda olduğu rayon üzrə müvafiq asan xidmət mərkəzinə müraciət etməlidir. Həmin arayış vətəndaşın şəxsiyyət vəsiqəsində qeyd olunan daimi qeydiyyat ünvanına dair təqdim olunur. Arayışda ilk olaraq vətəndaşın adı, daha sonra həmin ünvanda qeydiyyatda olan digər şəxslərin adları qeyd olunur. Arayışın verilməsi ödənişsiz olaraq həyata keçirilir və dərhal təqdim olunur. Əgər bu arayış yetkinin yaşına çatmayan şəxsə dair əldə olunursa, bu halda valideyn müraciət etməlidir və valideyn özünün və uşağın şəxsiyyət vəsiqəsini təqdim etməlidir. Məhkumluq haqqında arayışın əldə olunması ilə bağlı isə qeydiyyat məhdudiyyəti yoxdur. İstənilən bir asan xidmət mərkəzinə müraciət oluna bilər. Bu arayışların əldə olunması ilə bağlı vətəndaş təqdim etməlidir özünün şəxsiyyət vəsiqəsini. Əgər əlavə araşdırma tələb olunmazsa, arayış dərhal təqdim olunur. Araşdırma tələb olunduğu təqdirdə isə bir iş gününə ödənişsiz olaraq təqdim olunan arayışdır. Bu arayışlar eyni zamanda əcnəbi və vətəndaşlığı olmayan şəxslərə də təqdim oluna bilər. Belə ki, həmin vətəndaşlar müraciət edən zaman ölkəyə daxil olduqları zaman istifadə etdikləri pasportlarını təqdim edərək arayışı əldə edə bilərlər, yaxud da Dövlət Miqrasiya Xidməti tərəfindən onlara təqdim olunan müvafiq sənədi təqdim edərək arayışın əldə olunması ilə bağlı müraciət edə bilərlər. Həmin arayış əgər əcnəbi vətəndaşın digər ölkəyə təqdim edilməsi üçün tələb olunursa, bu halda elə asan xidmət mərkəzində ölkəyə müvafiq olaraq həmin sənəd müvafiq dilə tərcümə və təsdiq oluna bilər. Təqdim edəcəyi ölkədən asılı olaraq notarial təsdiqli surətinə yaxud tərcümə təsdiq olunmuş surətinə apostil möhrü vurula bilər və ya əslində apostil möhrünün vurulması tələb olunduğu halda 5 saylı asan xidmət mərkəzinə müraciət oluna bilər. Vətəndaşlıq vəziyyəti aktlarının Dövlət Qeydiyyatı Şöbəsinin təqdim etdiyi ailə üzvləri haqqında arayışın verilməsi ilə bağlı da vətəndaş qeydiyyatda olduğu rayondan asılı olmayaraq
istənilən bir asan xidmət mərkəzinə müraciət edə bilərlər. Bu arayış vətəndaşın yaxın qohumluq münasibətini əks etdirən arayışdır. Yəni arayışda qeyd olunur vətəndaşın qohumluq münasibətləri dedikdə özünün, bacı qardaşının, valideynlərinin, övladlarının, həyat yoldaşının məlumatları. Arayışın əldə olunması ilə bağlı tələb olunan ilkin sənədlər vətəndaşın şəxsiyyət vəsiqəsi, doğum haqqında şəhadətnaməsi, nigahda olduğu təqdirdə nigah haqqında şəhadətnaməsi, əgər övladları varsa övladlarının doğum haqqında şəhadətnaməsi. Qeyd edək ki, bu arayışın təqdim olunması da ödənişsiz olaraq həyata keçirilir və bütün bu qeyd etdiyim arayışlarla bağlı vətəndaşın həm özü, həm də notarial qaydada təsdiq olunmuş etibarnaməsi əsasında səlahiyyətli nümayəndəsi iştirak edə bilər. Təşəkkür edirəm Rəfiqə xanım, suallarımızı ətraflı cavablandırdığınız üçün və bir daha qeyd edim ki, bizimlə canlı bağlantıda Asan Xidmətin əməkdaşı Rəfiqə Məmmədli idi. O, Asan Xidmət mərkəzlərində verilən arayışlarla bağlı suallarımızı ətraflı cavablandırdı. Bu saata çatdıracağımız xəbərlər isə bu qədər. Mən sizinlə növbəti saatda yenidən görüşəcəyim. Siz isə dünyada və ölkədə baş verən ən son xəbərləri AR24-ün xəbər buraxılışlarından izləməyi unutmayın. AR24 24 saat yenilənən xəbərlərlə xidmətinizdə görüşmək ümidilə. Hələlik.